Salam əziz dinləyicilər, mən Nazim Mühtəliyev, Mingəçevir Dövlət Universitetinin İqtisadiyyat Kafedrasının baş müəllimi. Bugünkü fənnimiz vergilər və vergi ehtimal fənnindən mövzumuz 10-cu mövzudur, fiziki şəxslərin gəlir vergisi. İcazə verin, əvvəlcə planı sizə təqdim edək, 3 planlı olan bu mövzuda. Deməli, planlarımız aşağıdakı kimidir. Fiziki şəxslərin gəlir vergisinin iqtisadi mahiyyəti və əsas prinsipləri, fiziki şəxslərin gəlir vergisinin obyekti və vergi ödəyiciləri, fiziki şəxslərin gəlir vergisinin dərəcələri, güzəşt və azad olmalar. Birinci plan haqqında sizə indi məlumat verək. Fiziki şəxslərin ödədikləri vergilər arasında gəlir vergisi xüsusi yer tutur. Gəlir vergisi ölkəmizdə vergi sisteminin praktiki olaraq mövcud olmadığı Sovet hakimiyyəti dövründə belə olmuşdur. Azərbaycanın daxil olduğu Rusiya imperiyasında gəlir vergisi haqqında qanun deməli 6 aprel 2016-cı il tarixdə qəbul edilmişdi və 1 yanvar 2017-ci tarixdən qüvvəyə minməli idi. Lakin əvvəlcə fevral burjuaz demokratiya inqilabı, sonra isə oktyabr inqilabı buna imkan vermədi. 1907-ci ildən sonra əhalinin əsas təbəqələrinin gəlirləri həddən artıq az olduğundan fiziki şəxslərdən deməli, tutulan gəlir vergisi dövlət büdcəsi üçün həll edici əhəmiyyət kəsb etmirdi. Sonralar əhalinin gəlir səviyyəsinin deməli, yüksəldiyi dövrlərdə belə fiziki şəxslərdən tutulan gəlir vergisi elə bir fiskal əhəmiyyət kəsb etmirdi. Hətta ötən əsrin 60-cı illər əvvəllərində bu verginin ləğv edilməsinə cəhd göstərilmiş, lakin həyata keçirilməmişdir. Sovet hakimiyyəti illərində büdcə daxil olmalarının əsas kütləsini müəssisə və təşkilatların mənfəətindən ciddi sürətdə reqlamentləşdirilən deməli, ayırmalar təşkil edirdi. Dövlət büdcəsinin gəlirlərində gəlir vergisinin payı cəmi 6-8% təşkil edirdi. Beləliklə, həmin dövrdə gəlir vergisinin tutulması zamanı vergi tutmanın əsas prinsipi olan vergi ödəyicilərinin bərabərliyi prinsipi gözlənilmirdi. 1992-ci il yanvar ayın 1-dən Azərbaycan Respublikasında deməli, fiziki şəxslərin gəlir vergisinin prinsipcə yeni sistemi yaradıldı. Hazırda fəaliyyət göstərən fiziki şəxslərdən gəlir vergi sisteminin əsas prinsipləri sosial və digər mənşəyindən asılı olmayaraq vergi ödəyicilərinin bərabərliyi prinsipidir. Bu, o deməkdir ki, vergi ödəyiciləri qanun qarşısında bərabərdirlər, müəyyən səviyyəli gəlir əldə edən fiziki şəxs ödəyiciləri, əldə edən vergi ödəyiciləri üçün vergi dərəcəsi eynidir. Sovet İttifaqında deməli, fəaliyyətdə olan aylıq gəlirin məcmu illik gəlirin həcmindən asılı olmayaraq vergiyə cəlb edilməsi prinsipindən fərqli olaraq Azərbaycanın deməli, vergi qanunvericiliyində məcmu illik gəlirinin də vergiyə cəlb edilməsi nəzərdə tutulur. Müstəqil Azərbaycan Respublikasında 1992-ci ildən fiziki şəxslərdən gəlir vergisi tutulması praktikasında daha yeni bir prinsip illik məcmu gəlirin vergi tutulmaya minimum müəyyən edilməsi əlavə olundu. Bu prinsipə əsasən illik gəlirin vergi tutulan məbləği həmin minimum həcmindən azaldılır. Respublikanın vergi ödəyiciləri üçün illik məcmu gəlirləri barədə vergi bəyannamələrini tərtib etməyin nəzərdə tutulması da daha bir yenilik oldu. Deməli, fiziki şəxslərdən gəlir vergisinin tutulmasının daha bir mühüm prinsipi bu verginin vergi ödəyicisi əvəzinə ödənilməsinin yol verilməzliyidir. Deməli, başqa sözlə, vergi vətəndaşların yalnız şəxsi gəlirlərə əsasında hesablanmalı və bu gəlir hesabından ödənilməlidir. Mülkiyyət və təşkilati hüquq formasının asılı olmayaraq fiziki şəxslərə gəliri ödəyən müəssisə və təşkilatlar öz vəsaitləri hesabına gəlir vergisini ödəmək hüququna malik deyildir. Fiziki şəxslərdən gəlir vergisinin tutulmasının bir prinsipi də vətəndaşların ayrı-ayrı kateqoriyalarına verilən mühüm sosial məsələlərin həllinə yönəldilən məqsədli vergi güzəştləridir. İqtisadi cəhətdən inkişaf etmiş ölkələrin əksəriyyətində fiziki şəxslərin gəlirlərinin vergiyə cəlb edilməsi demək olar ki, elə bu prinsiplər əsasında qurulmuşdur.
Dünyanın bütün ülkelerinde bu vergi növünün geniş yayılması bir sıra amillerle bağlıdır. Bu verginin esas üstünlüğü deməli, ölkənin əmək qabiliyyətli bütün əhalisinin deməli, onun potensial ödəyicisi olmasındadır. Digər tərəfdən isə bütün bərabər şərtlər daxilində vergi orqanları tərəfindən ona nəzarət edilməsi daha asandır və ondan yayma halları xeyli mürəkkəbdir. İkinci plan haqqında icazə verin, sizə məlumat verək. İkinci planımız deməli, fiziki şəxslərin gəlir vergisinin obyekti və vergi ödəyicilərdir. Fiziki şəxslərin gəlir vergisinin obyekti və ödəyiciləri rezident və qeyri-rezident fiziki şəxslər gəlir vergisinin ödəyicilərdir. Rezidentlərin gəlirləri üzrə vergi tutma obyekti vergi üçün deməli, rezidentlərin bütün gəlirləri ilə həmin dövr üçün bu məcəllə ilə müəyyənləşdirilən gəlirdən çıxılan məbləğ arasındakı fərqdən ibarət olan vergiyə cəlb edilən gəlirdir. Xüsusi notaris tərəfindən bir ay ərzində aparılan notariat hərəkətlərinə, habelə notariat hərəkətləri ilə əlaqədar göstərilən xidmətlərə görə alınan haqlar vergi tutma obyektidir. Ödəmə mənbəyində vergi tutulduğu halda vergi tutma obyekti vergiyə cəlb olunan gəlirdir. Azərbaycan Respublikasında daimi nümayəndəlik vasitəsilə fəaliyyət göstərən qeyri-rezident vergi ödəyicisi deməli, daimi nümayəndəliyi ilə əlaqədar olan vergiyə cəlb edilən gəlirləri üzrə gəlir vergisinin ödəyicisidir. Vergiyə cəlb olunan gəlir konkret dövrdə Azərbaycan mənbələrində daimi nümayəndəliklə bağlı əldə edilən ümumi gəlirlə həmin dövrdə bu gəlirlərin əldə edilməsi ilə qədər çəkilən və gəlirdən çıxılan məbləğ arasındakı fərqdir. Məşğulluqdan və ya əmlakın təqdim edilməsindən gəlir əldə edən qeyri-rezident fiziki şəxs Azərbaycan mənbəyindən təqvim ili ərzində əldə etdiyi bu növ ümumi gəlirin məcəllədə müəyyənləşdirilən həmin dövrdə bu gəlirə aid olan və ondan çıxarılan xərclər qədər azaldılan məbləği məbləği üzrə gəlir vergisinin ödəyicisidir. Hüquqi şəxsin nizamnamə kapitalındakı iştirak payı və ya səhmlər xalis aktivlərinin iştirak payı və ya səhmlərə mütənasib dəyərindən yuxarı qiymətdə təqdim edildikdə faktiki təqdim etmə qiyməti ilə nizamnamə kapitalındakı iştirak payının və ya səhminin nominal dəyəri arasındakı fərq iştirak payı və ya səhmlər xalis aktivlərin iştirak payı və ya səhmlərə mütənasib dəyərindən aşağı qiymətə təqdim edildikdə isə alqı-satqı müqabiləsinin başlandığı tarixə xarici xalis aktivlərin mütənasib dəyəri ilə nizamnamə kapitalındakı iştirak payının nominal dəyər arasındakı fərq vergiyə cəlb edilən gəlirdir. İştirak payları və ya səhmlər nominal qiymətdən yuxarı qiymətə alınmışdırsa, həmin iştirak paylarının və ya səhmlərinin təqdim edilməsi zamanı gəlirdən çıxılan xərclər bu aktivlərin deməli, faktiki satın alma qiyməti ilə nəzərə alınır. Rezident vergi ödəyicisinin gəliri onun Azərbaycan Respublikasında və Azərbaycan Respublikasının deməli, hüdudlarından kənarda əldə etdiyi gəlirdən ibarətdir. Qeyri-rezident vergi ödəyicisinin gəliri onun Azərbaycan Respublikası mənbələrindən əldə etdiyi gəlirlərdən ibarətdir. Gəlirlərə aşağıdakılar aiddir. Deməli, muzlu işlə əlaqədar əldə edilən gəlir, muzlu işə aid olmayan fəaliyyətdən əldə edilən gəlir, vergilərdən azad edilən gəlirlərdən və əsas vəsaitlərin yenidən qiymətləndirilməsindən yaranan artımdan başqa bütün digər gəlirlər. Fiziki şəxs tərəfindən, deməli, muzlu işlə əlaqədar alınan gəlir, əmək haqqı, bu işdən alınan hər hansı ödəmə və ya fayda, o cümlənin əvvəlki iş yerindən, yaxud gələcək muzlu işdən alınan gəlirdir. Muzlu işə aid olmayan fəaliyyətdən gəlirlər sahibkarlı və qeyri-sahibkarlı fəaliyyətindən gəlirdən ibarətdir. Sahibkarlı fəaliyyətindən gəlirə aşağıdakılar aiddir. Sahibkarlı fəaliyyəti məqsədləri üçün istifadə olunan aktivlərin təqdim edilməsindən gəlir, sahibkarlı fəaliyyətin məhdudlaşdırılmasına və ya müəssisənin bağlanmasına razılıq verilməsinə
deməli, görə alınan gəlir, əsas vəsaitlərin təqdim edilməsindən alınan məbləğlər, qeyri-sahibkarlıq fəaliyyətindən gəlirə, o cümlədən aşağıdakılara aiddir, faiz gəliri, dividend, deməli, əmlakın icarəyə verilməsindən gəlir, royalti, vergi ödəyicinə bağlanmış borcun məbləği, sahibkarlıq fəaliyyəti məqsədləri üçün istifadə olunmayan aktivlərin təqdim edilməsinə gəlir. Deməli, təqdim ilə ərzindən alınan hədiyyə və mirasların məbləği, vergi ödəyicisinin aktivlərinin ilkin qiymətinin artdığını göstərən hər hansı digər gəlir, həyatın yığım sığortası üzrə sığorta olunan ödədiyi və ya onun xeyrinə ödənilən sığorta haqqları ilə sığorta ödənişləri arasındakı fərq, xüsusi notarius tərəfindən aparılan notarial hərəkətlərinə, habelə notarial hərəkətləri ilə əlaqədar göstərilən xidmətlərə alınan haqlar, deməli, vəkillik fəaliyyəti ilə məşğul olan şəxslər tərəfindən bu fəaliyyətlə bağlı göstərilən xidmətə görə alınan haqq, idman oyunları ilə əlaqədar aparılan mərc oyunlarından əldə edilən uduşlar. Əziz dinləyicilər, indi isə üçüncü planımız haqqında sizə məlumat verək. Fiziki şəxslərin gəlir vergisinin dərəcələri güzəşt və azad olmalar. Fiziki şəxsin aldığı və Azərbaycan Respublikasında ödəmə mənbəyindən vergi tutulmuş dividend, faiz, icarə haqqı, royalti, daşınmaz əmlakın təqdim edilməsindən əldə edilən gəlirlər və idman oyunları ilə əlaqədar aparılan mərc oyunlarından əldə edilən uduşlar ümumi gəlirdən çıxılır. Vergi məcəlləsinin 101.1-1-ci maddəsinin müddəyaları nəzərə alınmaqla fiziki şəxslərin muzlu işdən aylıq gəlirindən vergi aşağıdakı cədvələ uyğun olaraq deməli, tutulur. Deməli, göründüyü kimi cədvəl 1-də deməli, vergi tutulan aylıq gəlirinin məbləği, verginin məbləği 2 cədvəl 2 yerə bölünüb. Bunlardan soldakı vergi tutulan aylıq gəlirin məbləği 2500 manata dək 14%. Deməli, vergi tutulan aylıq gəlirin məbləği 2500 manatdan çox olduqda sağ tərəfdə görürsünüz 350 manat, üstə gəlir 2500 manatdan çox olan məbləğin 25%-i. Burada 350 manatı deməli, o deməkdir ki, 2514 manatın, 2500 manatın 14%-i 350 manatdır. Bax, həmin 350 manat üstə gələk 2500 manatdan çox olan məbləğin 25%-i. Yəni, burada ola bilər ki, deməli, 350 manat bu yerində qalır. Məlum məsələdir ki, 2500 manat 14%-i 350 manatdır. Üstə gələk. Burada ola bilsin ki, əmək haqqı 2501 manatdır. Bu halda 350 manat üstə gələk 2500 manatdan çox olan məbləğin 25%-i. Yəni, o 1 manatın da 25%-i bildiyimiz kimi 25 qəpik edir. Yəni, 350 manat 25 qəpik. İkinci bir cədvəlimiz var. Deməli, neft-qaz sahəsində fəaliyyəti olmayan və qeyri-neft sektoruna aid edilən vergi ödəyicilərində deməli, işləyən fiziki şəxslərin muzlu işləyən aylıq gəlirindən vergi 2019-cu il yanvar ayının 1-dən 7 il müddətinə aşağıdakı cədvələ uyğun olaraq tutulur. Yəni, cədvəl 2-yə baxaq, burada da vergiyə cəlb edilən aylıq gəlir. Deməli, birinci halda görürsünüz ki, 8000 manata dək. Burada 8000 manata dək. İkinci halda görürsünüz, 8000 manatdan çox olduqda, indi verginin dərəcələrinə baxalım. 8000 manata qədər olduqda 0%, yəni vergi tutulmur. 8000 manatdan çox olduqda isə 8000 manatdan çox olan məbləğin 14%. Burada da gördüyünüz kimi 8000 manata qədər vergi tutulmur. Bu sahibkarlığa deməli stimul verilməsindən ötəridir. Əsas burada rol oynayır. 8000 manatdan çox olan məbləğin. Bu ola bilər 8000 1 manat da ola bilər. Burada ola bilər 8000 50 manat da ola bilər. 8500 manat da ola bilər. Yəni o 8000-dən artıq olan hissəsi deməli, hissənin 14%-dən gedir söhbət. Yəni, o halda vergi tutulur. Deməli, 101.1.2-2
2 veya daha çok yerde muzla işleyen fiziki şəxslərin gəlirlərindən gəlir vergisi hər bir iş yerində ödənilən məbləğin ayrıca hesablanır və dövlət büdcəsinə ödənilir. Deməli, qeyri-sahibkarlıq fəaliyyəti üzrə illik gəlirdən 14% dərəcə ilə vergi tutulur. Hüquqi şəxs yaratmadan sahibkarlıq fəaliyyətini həyata keçirən fiziki şəxslərin vergiyə cəlb edilən gəlirdən 20% dərəcə ilə vergi tutulur. Xüsusi notaris üçün bu məcəllərin 96.1-ci maddəsinin 2-ci bəndi ilə müəyyən edilmiş vergi tutma obyektindən 10% dərəcə ilə vergi tutulur. Sonra ...101.1-3 fiziki şəxslərin deməli, vergi məcəlləsinin 150.1.1-ci və 150.1.2-ci maddələrinə əsasən ödəmə mənbəyində vergiyə cəlb olunan gəlirlərdən vergi məcəllənin 101.1 və ya 101.1-ci maddəsində nəzərdə tutulan dərəcələrə uyğun olaraq hesablanır və aidiyyəti üzrə ödənilir. Deməli, bu məcəllənin 150.1.3 və 150.1.7-ci müvafiq maddələri tətbiq edilərkən gəlir vergisi bu məcəllənin 101.1-ci maddəsində nəzərdə tutulan verginin dərəcəsi müvafiq olaraq pensiya alan və xidməti göstərən şəxsin gəlirlərinə tətbiq edilməklə hesablanır. 101.1-4 bu məcəllənin məqsədləri üçün neft-qaz sahəsində fəaliyyətin və qeyri-dövlət sektorunun meyarları müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi orqan tərəfindən müəyyən edilir. İdman oyunları ilə əlaqədar aparılan mərc oyunlarından, loteriyalardan, loteriyaların keçirilməsindən, ha belə digər yarışlardan və müsabiqələrdən pul şəklində əldə edilən uduşlardan deməli, çıxılmaqla qalan məbləğdən deməli, 10% dərəcə ilə vergi tutulur. Vergi ödəyicisi kimi vergi orqanında, çotda olmayan fiziki şəxslərin nağdsız hesablaşmalar hesabına Azərbaycan Respublikasının qanunun 3.5-ci maddəsində göstərilən malların təqdim edilməsindən əldə edilən gəlirlərdən xərclər çıxılmadan 2% dərəcə ilə vergi tutulur. Fiziki şəxslərin aşağıdakı gəlirləri gəlir vergisindən azaddır. Rotasiya qaydasında xarici izamiyyətə göndərilən diplomatik xidmət əməkdaşlarının, diplomatik xidmət orqanlarının inzibati texniki xidmətini həyata keçirən şəxslərin və mühafizəsi zəruri hesab edilən Azərbaycan Respublikasının xarici ölkələrdə və beynəlxalq təşkilatlarda fəaliyyət göstərən diplomatik nümayəndəliklərinin və konsulluqlarının mühafizəsini həyata keçirən hərbi qulluqçuların xarici ölkədə aldığı əmək haqqı Azərbaycan vətəndaşı olmayan diplomatik və ya konsulluq əməkdaşının rəsmi məşğulluğundan gəlir. Azərbaycan Respublikasının rezidenti olmayan şəxsin iş yerindən, deməli, əgər bu gəlir Azərbaycan Respublikasının rezidenti olmayan işə götürən tərəfindən yaxud onun adından ödənilərsə, deməli, və qeyri-rezidentin daimi nümayəndəliyi tərəfindən və ya onun adından yaxud daimi nümayəndəlikdə fəaliyyəti ilə əlaqədar ödənilmirsə, sonra, təqvim ilə ərzində alınan hədiyyə, maddi yardım, bir dəfəlik müavinət və miraslar. Bura nələr daxildir? Deməli, hədiyyələrin təhsil və ya müalicə haqlarını deməli, ödəmək üçün maddi yardımın bir dəfəlik müavinətinin dəyərini 1000 manata dək olan hissəsi xaricdə müalicə haqlarını ödəmək üçün maddi yardımın bir dəfəlik müavinətinin dəyərini 2000 manatdan olan hissəsi mirasların dəyərinin 20.000 manata dək olan hissəsi təhsil və ya müalicə haqları almış şəxslərə bu güzəşt o halda verilir ki, həmin məbləğlərin təyinatı üzrə ödənildiyini təsdiq edən müvafiq sənədlər təqdim edilmiş olsun. Hədiyə, maddi yardım və miras vergi ödəyicisinin ailə üzvlərindən alındığı halda onun tam dəyəri, əmək qabiliyyətinin müvəqqəti itirməsinə görə ödənilən müamilətlər istisna olmaqla dövlət müamilətləri, əvəzsiz dövlət köçürmələri, dövlət pensiyaları, dövlət təqaüdləri, işçilərin sayının və ştatların ixtisar edilməsi ilə əlaqədar olaraq əmək müqaviləsinə xitam verildikdə işçilərə Azərbaycan Respublikasının əmək məcəlləsinə
müvafiq olaraq ödənilən təminatlar, habelə Azərbaycan Respublikasının qanunları və müvafiq icra hakimiyyəti orqanlarının qərarları əsasında dövlət büdcəsinin vəsaiti hesabına fərdi birdəfəlik ödəmələr və ya maddi yardımlar, alimentlər, fiziki şəxsin əsas iş yerində, deməli, əmək kitabçasının olduğu yerdən gedir söhbət, hər hansı muzlu işlə əlaqədar əldə edilən aylıq gəliri 2500 manata dək olduqda 200 manat, illik gəliri 30.000 manata dək olduqda 2400 manat məbləğində olan hissəsi. Qiymətli daşlardan və metallardan, qiymətli daşlar və metalların məmulatlarından, incəsənət əsərlərindən, əntik əşyalardan və vergi ödəyicisinin sahibkarlıq fəaliyyətində istifadə edilən və ya istifadə edilmiş əmlakdan başqa daşınan maddi əmlakın təqdim edilməsindən gəlir. Sığorta hadisəsi baş verdikdə, deməli, sığorta olunanın və faydalanan şəxsin həyatına, habelə onun əmlakına və ya əmlak mənafilərinə dəymiş zərərin əvəzini ödəmək üçün pul və ya natura şəklində ödənilmiş vəsaiti, həmçinin işə götürən tərəfindən ödənilən bütün növ icbari sığorta və könüllü tibbi sığorta haqları 3 ildən az olmayan müddətə bağlanan müqavilə ilə həyatın yığım sığortası və pensiya sığortası üzrə işə götürənin deməli, sığorta olunmasının vergiyə cəlb olunan gəlirlərinin 50%-dən çox olmayan hissəsində. Sonra Azərbaycan Respublikasının sığortalarına, sığortaçılarına ödədikləri sığorta haqları həyatın yığım sığortası və pensiya sığortası üzrə müamilətin qüvvəyə mindiyi andan etibarən deməli, 3 illik müddət keçdikdən sonra sığorta olunana və faydalanan şəxsə ödənilən hər hansı məbləğlər. Dəymiş zərərin ödənilməsi ilə bağlı alınan kompensasiya ödənişləri, bilavasitə kənd təsərrüfatı məhsullarının deməli, istehsalından alınan gəlirlər, sənətkarlığın deməli, miskərlik, qalayçılıq və şəxsi məmulatlarının təsərrüfat müxəllifatının bağçılıq, bostançılıq, ailələrin xalq musiqi alətlərinin alətlərin, sonra musiqi alətlərinin, oyuncaqların, süvenirlərin, qamışdan və qarğıdan məşət əşyalarının düzəldilməsi, keramika məmulatlarının bədi işlənməsi, bədi tikmə, ağac materiallarından məişət alətlərinin hazırlanması sahəsində fəaliyyət göstərən fiziki şəxslərin gəlirləri, fiziki şəxslərə kompensasiya xarakterli aşağıdakı ödəmələr, iş vaxtı daimi yolda olan və ya işi gediş-gəliş xarakteri daşıyan çöl təşkilatlarında işləyən işçilərə gündəlik ezami xərclərinin əvəzində verilən əlavə vəsaitin, habirə müvafiq icra hakimiyyəti orqan tərəfindən müəyyən edilmiş dəniz nəqliyyatında ezami xərcləri əvəzinə üçüncü heyətin üzvlərinə deməli, sutqalıq ödənişlərinin qanunvericiliyi nəzərdə tutulan məbləği. Müvafiq icra hakimiyyəti orqanının qərarı ilə müəyyən edilmiş ezamiyyə xərclərinin məbləğləri, ağır, zərərli və təhlükəli istehsalatlarda işçilərin tibbi müayinədən keçirilməsi üçün işə götürənin hesabına qanunvericiliklə müəyyən edilmiş qaydada ödənilmiş xərc məbləğləri, əmək şəraiti zərərli ağır olan və yeraltı işlərdə çalışan işçilərə verilən pulsuz müalicə profilaktik yeməklər, süd və ona bərabər tutulan digər məhsulların dəyəri və işçilərə müəyyən edilmiş müddətlərdə və tələb olunan çeşidlərdə verilən xüsusi geyim, xüsusi ayaqqabı və digər fərdi mühafizə vasitələrinin dəyəri. İstehsalatdan ayrılmaqla təhsil almağa göndərilmiş tələbələrə, aspirantlara, müəssisə və təşkilatların hesabına ödənilən təqaüd məbləğləri, təbii fəlakət və digər fövqəladə hallarla əlaqədar müvafiq icra hakimiyyəti orqanlarının qərarları əsasında, habelə xarici dövlətlər və digər təşkilatlar tərəfindən göstərilən birdəfəlik yardımlar, verdikləri qana görə donorlara ödənilən kompensasiya məbləğləri, dalğıc işləri üçün pul mükafatı, ictimai təşkilatlar, xeyriyyə cəmiyyətləri və fondları tərəfindən deməli, verilən maddi yardımlar,
Sıra her bir kullukçulara, prokurorluk organlarının prokurorluk işçilerine ve prokurorluk işçileri olmayan her bir kullukçularına hüquq mühafizə ve Feldjäger rabitəsi organlarının xüsusi rütbəsi olan əməkdaşlarına ödənilən bütün növ ödənişlər, habelə əməliyyatların axtarış fəaliyyəti subyektləri ilə əməkdaşlıq edən şəxslərə kəşfiyyat və əks kəşfiyyat fəaliyyəti subyektlərinə kömək edən şəxslərə ödənilən bütün növ əmək haqqı, mükafat və digər təminatlar. İşə götürən tərəfindən işçinin hərbi və alternativ xidmətə çağırılması ilə əlaqədar ödənilən müavinətlərin qanunvericiliklə nəzərdə tutulan məbləği, deməli, yarışlarda və müsabiqələrdə əşya şəklində alınan mükafatların tam dəyəri, beynəlxalq yarışlarda və müsabiqələrdə pul şəklində alınan mükafatların dəyəri 4000 manata dək, respublika, şəhər və rayon yarışlarında və müsabiqələrində isə 200 manata dək, dövlət qulluqçusuna pensiya yaşına çatmasına görə könüllü işdən çıxması ilə əlaqədar verilən birdəfəlik haqq, Azərbaycan Respublikası Milli Məclisinin deputatlarına və hakimlərinə və hakimlərə, deməli, öz səlahiyyətlərinin yerinə yetirilməsi ilə bağlı xərclərin ödənilməsi üçün, deməli, qanunla müəyyən edilmiş miqdarda, deməli, verilən aylıq pul təminatı və müvafiq icra hakimiyyəti orqanının qərarı ilə vəzifəyə təyin olunan Azərbaycan Respublikasının icra hakimiyyəti və digər dövlət orqanlarının, təsisatlarının, Azərbaycan Respublikasının Mərkəzi Bankının, deməli, və dövlətin adından yaradılan publik hüquqi şəxslərin rəhbər işçilərinə səlahiyyətlərinin icrası ilə bağlı təmsilçilik xərclərinin ödənilməsi üçün verilən vəzifə maaşlarına aylıq əlavə pul təminatı, torpaqların deməli, dövlət ehtiyacları üçün alınması haqqında Azərbaycan Respublikasının qanununa əsasən digər ödənişlərin məbləği. Bu və ya digər. Biraz da bir şey də qeyd edək. Məsəl üçün, burada deməli, sahibkarlığın inkişafı ilə bağlı, deməli, nəzərdə tutulan güzəştlər var. Müvafiq icra hakimiyyəti orqanının qərarına əsasən yaradılan sənaye yaxud texnologiyalar parklarının rezidenti olan hüquqi şəxs yaratmadan sahibkarlıq fəaliyyətini həyata keçirən fiziki şəxslərin sənaye yaxud texnologiyalar parkında fəaliyyətdən əldə etdikləri gəlir. Qanunvericiliyə uyğun olaraq sənaye yaxud texnologiyalar parkında qeydiyyata alındıqları hesabat ilindən başlayaraq 7 il müddətinə, 2016-cı il fevral ayının 1-dən etibarən deməli, müddətində yerli bank və xarici bankın Azərbaycan Respublikasında fəaliyyət göstərən filialı tərəfindən fiziki şəxslərin əmanəti üzrə ödənilən illik faiz gəlirləri, deməli, habelə emitent tərəfindən investisiya qiyməti kağızları üzrə ödənilən dividend, diskont, deməli, diskont və gəlirləri, sonra vergi məcəlləsi ilə müəyyən olunmuş qaydada gəlirlərin və xərclərinin uçotuna aparan əlavə dəyər vergisinin məqsədləri üçün qeydiyyata alınmayan və əməliyyatların həcmi ardıcıl 12 aylıq dövrün istənilən ayında 200 min manata dək olan rezident müəssisələrinin təsisatçısı və yaxud səhmdarları olan fiziki şəxslərin dividend gəlirləri, investisiya təşviqi sənədini almış fərdi sahibkarlar həmin sənədi aldığı tarixdən əldə etdiyi gəlirin 50% deməli, 7 il müddətinə, sonra deməli, pərakəndə satış qaydasında malların satışının həyata keçirilməsi üzrə ticarət fəaliyyəti və ictimai iaşə fəaliyyəti ilə deməli, məşğul olan fərdi sahibkar tərəfindən büdcəyə ödənilməli olan gəlir vergisinin məbləği 2019-cu il yanvar ayının deməli, 1-dən 3 il müddətinə istehlakçıların hüquqlarının müdafiəsi haqqında Azərbaycan Respublikasının qanunu ilə müəyyən edilmiş post terminal vasitəsilə deməli, nağdsız qaydada aparılan ödənişlərin ümumi gəlirdəki xüsusi çəkisinə uyğun müəyyən edilən verginin 25% həcmində azaldılır. Bu güzəştin alınması hüquqi, deməli,
hüququ müəyyən edilərkən vergi orqanlarında uçuqda olan şəxslər tərəfindən deməli post terminal vasitəsilə aparılan ödənişlərin məbləği nəzərə alınmır. Deməli qanuna uyğun olaraq dövlət büdcəsinə olan vergi borclarının silinməsindən əldə olunan gəlir maliyyə bazarlarına nəzarət orqanında deməli qeydiyyatdan keçmiş loteriyalardan pul şəklində edilən deməli əldə edilən uduşların 10% 10 manatədək olan hissəsi vergi ödəyicisinin azı 3 il ərzində mülkiyyətində olan iştirak payının və ya səhm təqdim edilməsindən əldə olunan gəlirlərin 50% müvafiq icra hakimiyyəti orqanı müəyyən etdiyi orqan tərəfindən ödənilən maddi yardım sonra müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi orqanının müəyyən etdiyi qaydaya uyğun olaraq müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi orqan tərəfindən zəmanət verilmiş kredit üzrə ödəniş edilməsi hallarında borcların borc alanların borclarının ödənilməsinin nəticəsi kimi əldə edilən gəlirləri mikro sahibkarlıq subyekti olan fərdi sahibkarların sahibkarlıq fəaliyyətindən gəlirlərinin 75% mikro və ya kiçik sahibkarlıq subyekti olan və fərdi sahibkar kimi fəaliyyət göstərən startapların startap şəhadətnaməsi ilə aldığı tarixdən innovasiya fəaliyyətində deməli əldə etdiyi əldə etdikləri gəlir 3 il müddətinə kiçik və orta sahibkarlıq klasterinin iştirakçısı olan fərdi sahibkarların KOP klaster şirkəti ilə bağlanmış müqavilə əsasında təqdim etdiyi mal, iş və xidmət üzrə əldə etdiyi gəlirin kapital xarakterli xərclərinin çəkilməsinə yönəldilən hissəsi 7 il müddətinə deməli, məşğulluq haqqında Azərbaycan Respublikasının qanununa uyğun olaraq müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi orqanının haqqı ödənilən ictimai işlərə cəlb etdiyi işçilərin bu fəaliyyətlə əlaqədar gəlirləri. Əziz dinləyicilər, əziz tələbələrimiz, bununla da bugünkü dərsimiz başa çatır. Yəni, vergilər və vergi tutma fənnindən, deməli, 10-cu mövzumuz fiziki şəxslərin, deməli, gəlir vergisi mövzusu başa çatır. Sağ olun, növbəti dərslərimizdə görüşmək ümidi ilə, hələlik.